İşğaldan azad edilən ərazilərə demək olar ki, hər gün köç yola salınır. Artıq 30 ildən çoxdur ki, bu günü gözləyən ailələr böyük qayıdış proqramı çərçivəsində geri dönür, doğma yurtlarında yaşamağa başlayırlar. Onların vətən həsrətinə son qoyulur. Bu gün Laçına növbəti 23 ailə yola salındı. Allah prezidentimizə can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can çağırıb, şükür bu günümüzə. Nəvələrimlə qayıdıram, uşaqlarla, oğlanlarımla, oğlumla olacam inşallah. Laçının özündədir evimiz. Erməni uçurum, durur evimiz, indi öz evimizə gedirik. Laçın öz sakinlərini mehribanlıqla qarşılayıb 69 nəfərdən ibarət 23 ailəyə qucaq açıb. Bu ailələrin 12-si indiyə qədər Bakıda, qalanı Ağcabədi, Beylaqan, Kürdəmir, Abşeron rayonlarında və Sumqayıt şəhərində çətin şəraitdə yaşayıblar. İki ailə isə rayonun Zabux kəndinə köçüb. Bununla da Laçın şəhərinə 493 ailənin, yəni 1838 nəfərin məskunlaşması təmin edilib. Zabux kəndinə köçürən ailələrin sayı isə 217-yə çatıb. Rəşidə Zülfüqarova, David Nuraşvili, Nemət Məmmədov, ATV Xəbər.